но получила в свой багаж огромное количество российских земель и не тащила бы с тобой подарки, подарки. Türkistan için heyecan signalı. Kazakistan növbəti bir təhdidlə, təhlükə ilə qarşı-qarşıyadır. Bütün oxlar Rusiyanı göstərir. Efirdə Türkistan məsələləridir. Belə ki, Qazaxıstanın şimalında yerləşən Petropavlovsk vilayətinin sakinlərindən ibarət 19 nəfərlik bir qrup bir toplantı keçirib. Toplantı əsnasında onlar dırnaq arasının müstəqilliklərini elan etməklə yanaşı, Qondarma Xalq Şurasında çağırıblar. Onlar bildiriblər ki, biz sərbəst və azad xalq, kişilər və qadınlar, Şimali Qazaxıstan Respublikasının Petropavlovsk şəhərinin çalışan sakinləri, Qazaxıstan Respublikası Korporasiyasının hüquqi əsasının saxta olması, xalqın həyatı üçün əlverişsiz şəraitin yaradılması, habelə onun agentlərinin bacaraqsızlığı səbəbindən bizim sərvətimizi və resurslarımızı idarə etmə sisteminin bütün təsisçilərinə və işçilərinə tam inamsızlığımızı bildiririk. Biz xalq olaraq öz müstəqilliyimizi, sərbəstliyimizi və suverenliyimizi elan edirik. Burada diqqət çəkən bir neçə məqam var. Onların dırnaqarası müstəqilliklərinin elan edildiyi gün. Məsələn, mart ayının 23-ü başqa hansı hadisə baş vermişdi? Deməli, Azərbaycan Respublikasının Dövlət Neft Şirkəti, Qazaxıstan neftinin Bakı-Tbilisi-Ceyhan boru kəmərlə transitdən başlayıb. Tengiz yatağından hasil edilən Qazaxıstan neftinin ilk partiyası. Məsələ, martın 23-ündə Prezident Heydər Əliyev tankeri ilə Aktau limanından Azərbaycanın Sangaçal terminalına çatdırılıb. Yəni bu iki hadisə arasında paralel anlamaq o qədər də çətin deyil. Ona görə də bu hadisəni heç bir halda təsadüf hesab etmək olmaz. Əvvəla onu qeyd edək ki, Qazaxıstan bundan öncə də öz neft və qazını məhz Rusiya ərazisindən Avropaya ötürürdü. Lakin məlum Rusiya-Ukrayna savaşı fonunda bununla bağlı bir sıra problemlər və məhdudiyyətlər ortaya çıxdı. Bunu sadəcə Avropa etmir. Eyni zamanda Rusiyanın ciddi təhdidlərlə üzləşən Qazaxıstan alternativlər axtarışına çıxıb. Məsələ bu səbəbdəndir ki, Qazaxıstan neft və qazının qarşısını alınması üçün Rusiya müxtəlif formalarda süni əngəllər yaradırdı. Hətta bütün bunları ekoloji məsələlərlə də bağlayırdı. Ancaq bugün problem bir qədər fərqli məcrəyə yönəlir. Xüsusilə Qazaxıstanın daxilinə. SSR-i keçmiş postsovet məkanında müxtəlif formalarda münaqişə ocaqları yaradaraq, bu gündə onun varisi Rusiya bütün bunlardan genlə bonuna istifadə edir. Bugün isə hadisələr Qazaxıstanın şimalına doğru irəliyir. Ancaq bu hadisə ilk deyil. Çox uzağa getməyək, illər öncə Vladimir Putinin Qazaxıstan ərazisi ilə bağlı səsləndirdiyi fikirlərə bir qədər diqqət yetirək. Но получила в свой багаж огромное количество российских земель и не тащила бы с тобой подарки, подарки. Gördüyünüz kimi, Vladimir Putin Qazaxıstan ərazilərini məhz SSR-nin onlara hədiyəsi kimi qiymətləndirir. Ancaq unutduğu bir şey var ki, bugün məhz Rusiya ərazinin əksər hissəsi və digər ərazilər, hətta bugünkü Orenburg belə məhz Qazaxıstan torpaqlarıdır, yəni Türk torpaqlarıdır. Və yaxud da məsələyə digər aspektdən yanaşsaq, əgər Vladimir Putin tarixi ədalət istəyirsə, o zaman Qızıl Orda varisləri gəlib Rusiyanı bütövlükdə tələb etməlidirlər. Ancaq inkar olunmaz bir fakt var ki, Qazaxıstanın daxilində həqiqətən də ciddi problemlər var. Məsələn, Qazaxıstan Mendeleyev cədvəlinin 80%-ini özündə birləşdirən böyük bir türk torpağıdır. Hətta dünyanın ərazisinə görə 9-cu ən böyük ölkəsidir. Ancaq bu böyük ərazidə sadəcə və sadəcə 18 milyon insan yaşayır. Onların isə nə az nə çox 20%-i məhz etnik olaraq ruslardır. Ancaq 1991-ci ildə vəziyyət daha fərqli idi. 9-cu il 90-da Qazaq jastarın olçul, bozaqı, maskünem, naşakor deyib ayıbdab. ...1991-ci ildə SSR-nin parçalanmasından sonra yerində yaranan ölkələr arasında olan Qazaxıstan
öz ərazisində nə az nə çox, 40%-dən yuxarı Rus etniklər cəmləşdirmişdi. Ancaq zaman keçdikcə bu illər ərzində həmin Ruslar ərazini tərk ediblər. Bugün isə 2 qat azalma müşahidə olunur. Ancaq bu 2 qat azalma belə olduqca ciddi rəqəmlər özündə ehtiva edir. Etnik Ruslar əsasən Qazaxıstanın şimalında və şimal şərqində yaşayır. Lazım gəldikdə isə müxtəlif vasitələrlə öz dırnaq arası müstəqilliklərini elan edirlər və yaxud da Rusiyanın sifarişini yerinə yetirirlər. Əlbəttə, sual oluna bilər ki, bəs nəyə görə Qazaxıstan bu ərazilərin adlarını türkləşdirməyib? Nəzər almaq lazımdır ki, bununla bağlı köklü islahatlar eləyən Qazaxıstan bu proseslərdə radikal addımlar atmaqdan çəkinir. Çünki elə ərazilər var ki, onların etnik olaraq əksər hissəsi məhz qeyri-etniklərdəndir. Ona görə də Qazaxıstan bu prosesi tədricən həyata keçirməkdə maraqlıdır. Məsələyə bir qədər fərqli prizmadan yanaşaq. Si Cinpin ilə Vladimir Putin arasındakı görüş zamanı eyni zamanda Mərkəzi Asiya ilə bağlı, yəni Türkistanla bağlı bir sıra əməkdaşlıq haqqında sazişlər imzalandı. Əməkdaşlıq sazişində qeyd olunurdu ki, bu ərazidə baş verə biləcək mümkün təxribatlara və digər təhdidlərə qarşı birgə mübarizə aparacaq. Ancaq unutduğu bir şey var idi ki, Çin tərəfi məhz Rus təhdidinin qarşısının alınması üçün işləyəcək. Ancaq bu sadəcə silahlı və yaxud da digər formalarda təzahür eləyən təhdidlərlə bağlıdır. Yumuşaq güclə bağlı Çinin hər hansı bir təsir uçağı yoxdur. Ona görə də bu prosesləri məhz Qazaxıstan özü nizamlamalıdır. Media Araşdırmaları və Monitoring Mərkəzinin Türkistan Araşdırmalar Departamentinin növbəti araşdırması ilə tanış oldunuz.